Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Zəngilan rayonunda olublar. Zəngilan. Zəngilan şəhərinə az qalır. Zəngilanda da düşmən hər şey dağıdıb, baxın, dağılmış evlərimiz. Bakın ne güne koyublar bu evi. Qarabağ Azərbaycandır. Görün, mənfur düşmən məkidinə günə salıb. Bizim bütün dini abidələrimiz düşmən tərəfindən dağıdılıb. Dünya 30 il ərzində buna səssiz qalıb. Dəfələrlə biz bu məsələni qaldırmışdıq. Beynəlxalq kürsülərdən qaldırmışdıq. Tarixi dini abidələrimiz dağıdılıb.
təhkir edilib. Dəfələrlə o videoları biz göstərirdik. Ağdam məscidi, Şuşa məscidləri, digər o vaxt işğal altında olan məscidlərin vəziyyətini göstərərək deyirdik ki, mənfur düşmən bizim dini abidələrimizi dağıdıb, təhkir edib. Zəngilan işğaldan azad olunandan sonra Zəngilan rayonunda yerləşən məscidlərin birində donuzların saxlanması ilə bağlı video kadrlar nümayiş etdirilmişdir. Düşmən təhkir edib bizim dinimizi. Bütün müsəlmanları təhkir edib. Və burada məscid olub. İndi yoxdur. Dağıdıblar. İndi bugün bəziləri azad edilmiş torpaqlarda erməni xalqının dini irsi haqqında məsələ qaldırırlar. Bəs bizim milli dini irsimiz haqqında niyə heç kim məsələ qaldırmayıb? Bu yaxınlarda UNESCO-nun bir məmuru əsassız bir ifadə işlədi. Ki, güya bizə müraciət olunub, Azərbaycan isə səssiz qalıb. Biz dəfələrlə 30 il ərzində UNESCO-ya müraciət eləmişik. Dəfələrlə bildirmişik ki, bizim məscidlərimiz dağılıb, tarixi abidələrimiz dağılıb, bizim tarixi abidələrimiz erməniləşdirilir. Bir dəfə missiya göndərildi mi? Bir dəfə bizim müraciətimizə cavab verildi mi? Belə müharibə qutaran kimi başlayıblar ki, erməni xalqının abidələri gərək qorunsun. Biz bütün abidələri qoruyuruq. Bütün xalqların abidələrini qoruyuruq. Və dünya bunu bilir. Amma baxın görün, məscid olub bura. UNESCO, bax bura. Bura gəl. Gəl gör. Avropa Şurası. Səssiz qalma. Gəl gör buranı. Bütün məscidlər dağıdılır. Yəni, məscidi dağıtmaq olar. Məscidi dağıtmaq deməli cinayət deyil. Nə qədər bu ədalətsizlik davam edəcək? Nə qədər bu riyakarlıq davam edəcək? Bu ikili standartlar davam edəcək? Bu islamofobiya nə qədər davam edəcək? Bunu dağıdan erməni olub. Özündən mədəni millət obrazı yaratmağa çalışan və bəzi xarici himayədarları tərəfindən belə qəbul edilən mədəni adam bunu edər. Mədəni adam məsciddə donuz saxlayar. Bütün dünya bunu görsün. O cümlədən dünya müsəlmanları görsünlər. Və müsəlman ölkələrinin xalqları görsünlər. Bunu törədən ölkə ilə hansı dostluqdan söhbət gedə bilər? Əfsuslar olsun ki, biz bunu bugünə qədər eşidirik. Ki, bəzi müsəlman ölkələri Ermənistana dost ölkə deyirlər. Bu dost ölkəyə, dırnaq arası dost ölkəyə 20 il rəhbərlik etmiş cəlladlar bunu dağıdıblar. Onlar gəlib dağıdıblar bizim məscidimizi, təhqir ediblər. Bütün dünya bunu görməlidir. Bizə qarşı hər hansı bir irad əgər irəli sürüləcəksə, cavabını da verəcək. İstənilən beynəlxalq təşkilat gəlsin, bunu görsün, öz hesabatında bunu əks etdirsin və qınasın işğalçı dövləti və görsün ki, biz hansı bəlaya qarşı mübarizə aparmışıq, kimi biz qovmuşuq bizim torpaqlarımızdan, rədd eləmişik onları burada. Görün, şəhərlərimizi nə günə salıblar, bir dənə də salamat bina yoxdur. Azad edilmiş torpaqlardan Cəbrayıldan başlayaraq ta Qubadlıya qədər, Zəngilana qədər gəlmişəm. Bir dənə də salamat bina yoxdur. Bütün binalar sökülüb, dağıdılıb. Kətlərimizin adları dəyişdirilib. Eybəcər adlar verilib. Məscidimiz bax bu günə düşüb. Cavabını verəcək Ermənistan. Cavabını verəcək. Veribdir. Qovmuşuq torpaqlarımızdan. Məhv eləmişik onları. Onların ordusunu. Əminəm ki, bu görüntülərdən sonra bizə irad tutmağa çalışan
dırnaqarası, beynəlxalq məmurlar öz dillərini qarınlarına qoyacaqlar. Biz isə bu məkidi bərpa edəcəyik. Və burada bizim vətəndaşlar gəlib ibadətini edəcəklər. Buradan azan səsi gələcək. Həyat bu torpaqlara qayıdacaq. Zəngilanın gözəl təbiətini seyr edirik. Görün necə gözəl yerlərdir. Sağ, sol. İndi isə Zəngilandan Bakıya qayıdırıq. Ubadlı Zəngilan rayonlarında olarkən bir də gördük ki, vəhşi düşmən bizim şəhər və kəndlərimizi nə günə qoyub. 30 il ərzində işğal altında olan torpaq öz sahiblərinə qayıdır. Biz qayıdmışıq. Düşməni məhv edərək, zəfər çalaraq qayıdmışıq. Və bir müddətdən sonra həyat tam bu bölgəyə qayıdacaq. İnşallah. İndi istiqamət Bakı şəhəri. Çəkilişi aparan Mehriban xanıma da təşəkkürü bildirirəm. Xahiş edirəm, özündə bir çəksin. Dərin hörmət və məhəbbətlə sizin Mehriban. Sağ olun, əziz bacı qardaşlarım. Sağ olun. Qarabağ Azərbaycandır.